Gəncə şəhərinin içməli su təchizatı və kanalizasiya sistemlərinin yenidən qurulması layihəsi mərhələli şəkildə həyata keçirilir. Bu il üçün nəzərdə tutulan tikinti quraşdırma işləri də sürətlə davam edilir. Artıq xeyli işlər görülüb. Bugünə qədər su və kanalizasiya şəbəkəsi üzrə işlərin 75% artıq yekunlaşmışdır. Su təchizatı üzrə müxtəlif diametrli 16 km və müxtəlif diametrli 18,5 km kanalizasiya xəttinin çəkilməsi nəzərdə tutulmuşdur. Ümumilikdə isə 855 km uzunluğunda içməli su, 813 km kanalizasiya xətti çəkiləcək. Gəncə şəhərinin su və kanalizasiya sistemlərinin layihəsinin icrasının başa çatdığı küçə və prospektlərdə, eləcə də yaşayış məntəqələrində yol infrastrukturunun yenilənməsinə start verilir. İlkin olaraq ölkəmizin ikinci ən böyük şəhərində 120 küçə və prospektdə yeni asfalt örtüyünün döşənməsinə start verilmişdir. Bizim küçənin kanalizasiyasıdır, suyudur, işıqlandırmasıdır. Bütün hamısını çəkdilər, qutardılar. İndi də hal-hazırda küçəmizi asfaltlayırlar. Küçəmizi, səkilərimizi asfaltlayırlar. Gediş-gəlişimiz həm piyada yolu, həm maşın yolu əla düzəlir. Təmir və abadlıq işləri su və kanalizasiya xətlərinin çəkildiyi həyətlərdə və yaşayış məntəqələrində aparılır. Bu il 11 nümunəvi məhəllə salınıb. Buranın su kanalizasiyasında, işığını da, hər bir şeylə buranı təmin elədilər. Axşamına gəlirsən, bura elə bir ki, günüzdür. Bütün işıqlandırması çox gözəl oldu. Buralar palçığın, suyun içindəydi, qarajlar, nəsə bərbat haldaydı. İndi çox şükür, çox şükür, çox razıyıq. Bir mən yox, gün neçə binadır burada. Bu binanın sakinləri hamısı buradan razıdır. Gəncənin təchizatı və kanalizasiya sisteminin yerindən qurulması layihəsi 2035-ci ildə perspektiv inkişaf nəzərə alınmaqla hazırlanıb və 450 min sakini əhatə edəcək. Şəhərə su Göygöl, Qızılqaya mənbələrindən və Şəmkirçay su anbarından çəkilir. Xalik Qurbanlı, Fuad Quliyev, Kamil Eldaroğlu, ATV Xəbər.